Vaxtınız xeyir olsun dostlar. 2-ci sinif riyaziyyat dərsliyinin 52-ci səhifəsindəki mötərizəli ifadələr mövzusunun növbəti dərsində xoş gördük. Hər birimizin mövzumuzun 4 əsas standartı var. Mötərizəli və mötərizəsiz riyaziyyat ifadələri oxuyub yazmaq, mötərizəli və mötərizəsiz ifadələrin qiymətini hesablaya bilmək, sözlərlə verilmiş müvafiq fikri riyazi ifadə edə bilmək və riyazi ifadələri sözlərlə oxuya bilmək, məsələyə uyğun riyazi ifadə və riyazi ifadəyə uyğun məsələləri qura bilmək. Dərsliyimizin 52-ci səhifəsindəki tapşırıqlar üzərində işləyəcəyik bugün 2-ci saatımızda. Asandır tapşırıqlar, ilk tapşırıqdan başlayırıq. Nümunədə verib əziz dostlar, mötərizənin kömək ilə toplananları onluqların və təkliklərin cəmi ilə ifadə edin deyir. Nümunədə bir dənəsini göstərib gördüyünüz kimi mən ikincisini izah edəcəm sizə. 34 üstə gəl 36 misalını onluqların və təkliklərin cəmi şəklində necə göstərə bilərəm? 30-ları bir yerdə toplayıram. 30 üstə gəl 30, yəni onluqları bir topladım. Daha sonra üstə gəl təklikləri bir toplayıram. 4 üstə gəl 6 şəklində. Onluqların cəmini 1 yazıram. 60, təkliklərin cəmini 1 yazıram. 10, bu da bərabər olur 70-ə. Bu qayda ilə digər misalların da həllini həyata keçirdirsiniz. İkinci tapşırığa keçid alırıq. Mötərizədən elə istifadə edin ki, bərabərliklər doğru olsun deyir əziz dostlar. Mötərizələri yerləşdirməliyik, deməli, misallarda uyğun yerlərə. Çox asan bir prosedurdur. Mən izahlı şəkildə sizə yazacağım. Misalı köçürdürük öncəliklə dəftərimizə səliqəli bir şəkildə və yaxud da ki, qaralamalarda, əlavə bir kağızlarda qeyd edib, həll edib, daha sonra dəftərinizə köçürtməniz daha məqsədə uyğun olar ki, daha səliqəli və daha düzənli olmuş olsun yazı. Misalları köçürdükdən sonra, əziz dostlar, mühakimə yürüdərək mötərizələri harda, necə, hansı əməllər arasında yerləşdirsək, misal nəticəsi doğru olar deyə fikirləşirik. Mən öncəliklə bu şəkildə etmək istəyirəm. Öncə ilk 2 dənəsini mötərizəyə salın, daha sonra növbəti 2 dənəsini mötərizəyə salın. Alınan cavabların hansı verilən cavaba uyğun gələrsə, deməli, mötərizə həmin hissədə olmalıdır. 45-dən 10-un çıxıram, əziz dostlar. Bu 35-ə bərabər olur. 35-in üstünə 20 gələndə 55. Deməli, mötərizə 45 ilə 10-un arasındakı əməl olmalıdır. 45 çıx 10 üstə gəl 20 misalında mötərizəni bu şəkildə qoysam, cavab 55-ə bərabər olacaq, çünki eyni misaldır. Mən mötərizəni ilk rəqəmdən sonraki əməl arasında qoyuram. Əhatəsində qoyuram. Onun üstünə 20 gəlirəm. 30, 45-dən 30 çıxıram. 15-ə bərabər olur. Daha sonra keçdik ikinci əmələ. İkinci əməldə, əziz dostlar, yenə mötərizəni ilk yerdən qoydum. 30-dan 10-u çıxıram, 20-yə bərabər olur və 20-dən 5-ini çıxanda 15-ə bərabər olur. Deməli, nəticə doğrudur. Digərində isə digər tərəfdən qoyuram, çünki eyni misaldır. Buradan qoysam 15-ə bərabər olacaq. Mötərizəni digər tərəflərdə yazsam isə nəticə 25-ə bərabər olacaq. Necə? 10-dan 5-ini çıxıram, 5 qalır. 30-dan da 5-ini çıxanda nəticə 25-ə bərabər olmuş olur. 3-cü tapşırığa keçid alırıq. Nöqtələrin yerinə ədədlər yazmaqla məsələni tamamlayın və həll edin. Günlər 48 səhifəlik kitabın birinci gün filan qədər səhifəsini, ikinci gün filan qədər səhifəsini oxudu. Günlər kitabın hələ necə səhifəsini oxumalıdır. Bura özünüz fərziyə yürüdərək istədiyiniz rəqəmləri yaza bilərsiniz. Məsələn, günlər 48 səhifəlik kitabın birinci gün 10 səhifəsini, ikinci gün 15 səhifəsini oxudu. Daha necə səhifə oxumalıdır? Bunun üçün 10 səhifə ilə 15 səhifəni bu şəkildə. Birinci gün 10 səhifəsini, ikinci gün 15 səhifəsini oxudu deyə yazaraq və yaxud da ki, istədiyiniz rəqəmlə 10 və 15-in yerinə istədiyiniz rəqəmləri qoyaraq nəticəni tapmış olursunuz. Bunu mötərizəli ifadəyə kimi necə yazmaq olar? Oxuduğumuz səhifələrin sayını öncəliklə tapırıq. Yəni, biz tapırıq ki, cəmi neçə səhifə oxumuşuq birinci və ikinci gün. Öncəliklə, oxuduğumuz səhifələri tapdıqdan sonra, kitabın ümumi səhifələrinin sayından, oxuduğumuz səhifələrin sayını çıxdıqdan sonra, aldığımız nəticəni digər tərəfə qeyd edirik və bilirik ki, biz hələ 23 səhifə oxumalıyıq. Dördüncü tapşırığa keçid alırıq. Dördüncü tapşırıqda şagirdlər bərabərliyin sağ tərəfinə uyğun olaraq, sol tərəfində mötərizəni düzgün açıb bağlamaq və riyazi ifadələri hesablamaq bacarıqlarını nümayiş etdirməli olurlar. Şagirdlərimiz hər hansı iki ədəd üzərində hesab əməlini yerinə yetirdiyinə müəyyən etmək üçün bərabərliyin sağ və sol tərəfində verilmiş ədədləri müqayisə etməyə çalışırlar. Daha sonra isə hər iki tərəfdə təkrarlanan hədd müəyyən olunduqdan sonra hesab əməlinin digər iki ədəd üzərində yerinə yetirildiyi məlum olur. Məsələn, 47 üstə gəl 13,
Üstəgəl 20 misalına 60 üstəgəl 20 misalında 20 ədədi hər iki tərəfdə eynidir. Gördüyünüz kimi 20 ədədi hər iki tərəfdə eynidir. Deməli 60 ədədi 47 ilə 13 ədədinin cəmidir. Buna görə sol tərəfdə 47 üstəgəl 13 ədədini mötərizəyə almalıyıq. Keçdik. Birinci örnəkdə verdi. Mən ikinci örnəyi sizə izah etməyə çalışacağım. 36 üstəgəl 14 çıx 10 bərabərdir. 36 üstəgəl 4. Baxırıq. 36 varmı? Hər iki tərəfdə var. Bəli. Bərabərliyin sağında da, solunda da 36 var. Deməli, mötərizəyə alınmalı olan ifadə digər ifadədir. 14-dən 10-un çıxanda 4-ü alırıq. Deməli, mötərizəyə biz bu ifadəni almalıyıq. Birini də izah edim. 45 çıx 15, üstəgəl 20, bərabərdir 30, üstəgəl 20. Bərabərliyin sağında və solunda eyni olan ədədləri öncəliklə təyin etməliyik. Bu 20 ədədidir. Deməli, bərabərliyin sağında, solunda olan eyni ədəd 20-dirsə, diqqəti digər ədədlərə çəkirik. Deməli, burada 45 ilə 15-in mötərizə daxilini alarsaq, 45 ilə 15-in fərqi buradakı 30-a bərabər olmuş olur. Bu qayda ilə digər misallara da özünüz sərbəst şəkildə yerinə yetirməlisiniz, əziz dostlar. 5-ci tapşırığa keçid alırıq. Avtomobilin çənində 40 litr benzin var idi. Avtomobil gün ortaya qədər 12 litr, gün ortadan sonra 9 litr benzin işlətdi. Avtomobilin çənində neçə litr benzin qaldı? Mötərizəli ifadə kimi işlətmək istəməsək, bunu 40 litr, öncəliklə çıx 12 litr, yəni birini gün ortaya qədər 12 litr işlədib, gün ortadan sonra 9 litr işlədib. Bu şəkildə yazıb həll etməliyik. Ancaq biz mötərizəli ifadədən istifadə ediriksə, əziz dostlar, gün ərzində İstifadə etdiyi, işlətdiyi benzinin ümumi sayını tapmalıyıq. Bunun üçün bizim 40 litr benzinimiz var. 40 litr benzində çıxmalıyıq. Təbii ki, azalır, işləndikdə azalır. Ona görə çıxma əməlinə istifadə edirik. Gün ortaya qədər və gün ortadan sonra olan benzinin ümumi cəmini tapırıq. Yəni, biz gün ərzində neçə litr cəmi, neçə litr benzin işlətmişik, bunu tapırıq. Sonra ümumi məbləğdən, ümumi həcmdən, miqdardan digərini çıxmaq lazım gələcək. 40 litr çıx, 21 litr, bu da bərabərdir 19 litrə. Deməli, avtomobilin çənində 19 litr benzin qalmış olur. Keçirik 6-cı tapşırığa, aşağıdakı misalları əlverişli üsulla həll etmək üçün toplananların yerini dəyişin və mötərizədən istifadə edin deyir. Birinci misalı gördüyünüz kimi yazıb, biz onluğa tamamlamaqla toplama əməlini həyata keçirmək istəyiriksə, asan yollarını tapacaq. Birinci bəndini izah edib, ikincini mən izah edəcəm. 40 üstəgəl 16 üstəgəl 24 üstəgəl 10. Belə edin, əziz dostlar. Öncəliklə, gözünüzə görünən onluqları toplayın. 40-ın üzərinə 10 gəlin öncəliklə. Onluqları topladıq. Daha sonra 6-ın üzərinə 4 gələndə onluğa tamamlanmış olur. 10-a bərabər olur. Digər mərhələdə onluğa tamamlama edə biləcəyimiz ədədlərin cəmini tapın. Bu şəkildə 50 üstəgəl 40 deyə yazaraq cavabın 90 olduğunu tapıb müəyyən etmiş olduq. Keçirəm ikinci misala 29 üstəgəl 33 misalı, üstəgəl 21 üstəgəl 17 misalı. 29-u 9-u 1 ilə tamamlamalıyam ki, onluq əldə edim və daha sonra 3-ü 7 ilə tamamlamalıyam ki, onluq əldə edim. Yəni, 3-ün üstünə 7 gəlməliyəm ki, 10 olsun. Bu şəkildə qruplaşdıraraq 50-nin üzərinə 50 gələrək nəticənin 100 olduğunu tapmış oluruq. Və bu qayda ilə, əziz dostlar, digər tapşırıqları da yerinə yetiririk. Onluğa tamamlamaqla toplam əməlini xatırlatsaq, mötərizəli ifadələrlə tapşırığı asan bir şəkildə həll edəcəyik. Bugünlük bu qədər, əziz dostlar. Dərsliyimizin 53-cü səhifəsindəki tapşırıqlarda görüşmək diləyilə. Allah amanında, hələlik.